Bölgələrdə Dövlət Aqrar İnkişaf Mərkəzlərində Fermerlər və Koordinasiya Şurasının təsis olunmasına dair iclaslar davam edir. Növbəti belə şura Cəlilabadda yaradılıb. Şuranın ilk iclasında yerli fermerlərlə qarşıda görüləcək işlərlə bağlı fikir mübadiləsi aparılıb. Cəlilabad Dövlət Aqrar İnkişaf Mərkəzində rayonun kənd təsərrüfatı sektorunun qabaqcıl nümayəndələri, fermerlər, eləcə də fermer assosiasiyalarının üzvlərinin iştirakı ilə keçirilən iclasda Fermer və Koordinasiya Şurasının üzvlərinin mövcud problemləri dinlənilib. Bu iclasın keçirilməsində məqsədimiz kənd təsərrüfatının inkişafında şəffaflığı qorumaq, bizim yerlərdə fermerlərlə görüş keçirib, onların problemlərini yerlərdə birlikdə həll etmək, müzakirə etmək və nazirliyə çatdırmaq. İclasda çıxış edən fermerlər yeni qurumun yaranmasının ümumilikdə ölkəmizdə kənd təsarrufatının dinamik inkişafına təkan verəcəyini bildirməklə, onların öz fəaliyyətlərini daha şəffaf və mükəmməl qurmasına əlverişli şərait yaradacağını vurğuladılar. Cəlilabad rayonunda su bəndlərinin bərpası, torpaqlara ayrılan gübrələrin, yəni subsidiyaların, çəkilərinin artırılması və digər gündəlikdə olan məsələləri, xarici bazara çıxış və digər məsələlərə də Kənd Təsərrüfatı Nazirliyinə müraciət etdik. Əminəm ki, Fermer və Koordinasiya Şurasının biz fermerlərə uğurlu fəaliyyətinə böyük töhfə verəcəkdir. Kənd Təsərrüfatı Nazirliyində yaradılan Fermerlər Şurası Dövlət Aqrar İnkişaf Mərkəzinin tabiliyində olan Fermer və Koordinasiya Şuralarının üst qurumudur. 14 nəfərdən ibarət şurada ölkənin aparıcı fermerləri təmsil olunur. Pərvanə Əliyeva, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.